Cəbrayılda dünyaya göz açan 33 yaşında doğulduğu Cəbrayılı işğaldan azad etmək üçün döyüşən Mayor Siyavuş Kəlbalıyevi daha yaxından tanıyacağıq. Cəbrayılı düşməndən azad etmək uğrunda döyüşlərdə könül iştirak edən qəhrəman zabitimiz sanki şəhid olacağını bilirdi. Həyat yoldaşı və uşaqları ilə sonuncu dəfə görüşəndə oğluna vəsiyyət edib. Həyat yoldaşına isə üzərində gəzdirdiyi yarımçıq ətri verib və elə bil sən məni ölmə yola salırsan deyib. Narahat olmamaq üçün demirdi bizə. Ayın 26-sı, sentyabrın 26-sı mən ona mesaj yazdım. Dedim, atam, nə tərsən, nə var, nə yox, nə ağaçsan, nə inirsən. Deyirlər ki, ara-bərə qarışıb, bəlkə uşaqları göndərəsən, gələr. Dedi, ana, narahat olma, işdə oturmuşam, elə gülə-gülə səsi də düşüb. İşdə oturmuşam, çay içirəm, uşaqlar da yaxşıdır, gəlmək istəmirlər. Bu, 33 yaşlı kəşfiyyatçı mayor Siyavuş Kəlbalıyevin ailəsi ilə sonuncu telefon danışıq olub. Həyat yoldaşını, uşaqlarını isə sonuncu dəfə sentyabr 25-də gecə saat 1-də görüb. Siyavuş səhər saat 6-ya qədər yatmayaraq, sadəcə gözünü uşaqlarına zilləyib. Sanki onları son dəfə gördüyünü bilirdi. 7 ildə 7 bayramı, 7 özəl günü biz birlikdə keçirə bilmədik. Və ümumi hesabladım, 7 ilin cəmi 11 ayını biz birlikdə keçirə bilmişik ailə olaraq. Söhbət əsnasında sanki beynində nəsə düşünürmüş kimi çöndü böyük oğluma, qayıtdı, hə, hümbət dedi bu arada. Birdən mən olmasam, unutma, evin kişisi sənsən məndən sonra. Ananı da, qardaşı da sənə əmanət edib gedirəm. Evdən çıxanda heç uşaqları ilə də sağollaşmayıb. Sənədlərini və üzərində olan yarımçıq ətri həyat yoldaşına verərək evdən çıxıb. O yarım duxunu verdi mənə. Və mən o duxunu evimizə gəldiyi zaman onun tabutunun üzərinə boşaltdım. Hərdən düşünürəm ki, kəş etməzdim, çünki sondan qalan yadigar idi bizə. Amma hərdən də deyirəm ki, sən ömür boyu çox baxımlı oldun. Qoy elə həqiqətən də ətrinlə də gedərsən, yəni getsin deyə. Və qapıdan çıxanda son sözü o oldu ki, mənə elə gəlir ki, sən bu dəfə məni ölmək yola salırsan. 27 sentyabrda əks hücum əməliyyatı zamanı Cəbrayıl istiqamətində döyüş sərəncamına əsasən döyüş tapşırığını onun müavini yerinə yetirməliymiş. Doğulduğu Cəbrayıl rayonunun işğaldan azad edilməsi arzusu ilə Siyavuş müavininin adını siyahıdan çıxartdırıb öz adını yazdırır və əməliyyatlara öz rəhbərlik edir. Sentyabrın 29-unda isə Siyavuş şəhidlik zirvəsinə ucalır. Cənnət olsun oğlu, qəbrin nurla, nurla dolsun oğlu. Siyavuşun 5 yaşlı oğlu Hümbət atasının yoxluğu ilə barışa bilmir. Hər gün ona zəng edir, mesaj yazır. Hətta məktub yazıb bayrağa bükür ki, atam buna mütləq cavab verəcək. Ata, dər! Ata üçün darıxmısan, sən ağıllı balam. Bu gün yenə vətən ağlayır. Axırlı gün evə gələndə deyir ki, mən onun yanında evə gəlsəm. Atan dərslərində mən ata qışqırdım. Hələ orta məktəb illərindən hərbçi olmağı qarşısına məqsəd qoyan Siyavuşu məktəb kollektivi belə Çavuş deyə çağırırmış. Xidmət etdiyi dövrdə qüsursuz xidmətə görə müxtəlif fəxri fərman, orden və medallarla təltif edilib. Bir-bir narahat olmayın, kəndi mən aparacaq. Biz də arz olunurduk ki, Siyavuş. Torpaqlarımız azad olunsun, apararsan bizi Cəbrayıla. Hamımız gedəcəyik Siyavuş, biz Siyavuşun görsənəcəyik. Siyavuşun ən böyük arzusuydu Cəbrayılı düşmən tapdağından azad etmək. Onun ruhu şaddı. Çünki arzusu həyata keçib və Cəbrayıldə bugün Siyavuş və onun kimi minlərlə qəhrəmanın qanı, canı bahasına yüksəkdiyi şanlı bayrağımız dalğalanır. Ruhun şad olsun şəhidim. Özün demişkən, hər kəs dünyadan köçür, amma hər adam bayrağa bükülmür. Şəhadətin mübarək. Kərəm Ələsgərov, Rüfət Məmmədov, Pərvin Əsgərli, ATV Xəbər.